Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 11.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kibarovadır. Məlumat kampaniyasına ehtiyac göz qabağındadır və əhalinin yarısının aşıya inamsızlığı təəccüblü deyil və bu səbəbdən də aktiv bir məlumat kampaniyasına ehtiyac var. Gürcüstan Səhiyyə Naziri Muavini Tamar Qabunya Koordinasiya Şurasının iclasından sonra NDI tədqiqatı ilə bağlı sualı şərh edərkən belə bildirdi. Tamar Qabunyanın qeyd etdiyi kimi informasiya kampaniyası yavaş-yavaş güclənir. Ölkədə peyvənd tədbiq olunduqdan sonra bir məlumat kampaniyası başladıldı. Qeyd etmək lazımdır ki, bugün Milli Demokratiya İnstitutu NDI və CRRC Gürcüstan tərəfindən nəşr olunan araşdırmaya görə əhali hələ də koronavirus peyvəndi barədə şübhə ilə yanaşır. Sorğuda iştirak edənlərin 53% koronavirus peyvəndinə qarşı aşılanmadıqlarını söylədi. İqtidar partiyası və müxalifət Christian Danielsonun qayıtmasına sonra danışıqları davam etdirəcək. Charles Michelin xüsusi səfirinin həftənin sonunda ölkəyə dönəcəyi artıq məlumdur. Avropa Şurasının prezidenti bu barədə Facebookda yazıb, biz Gürcüstanda Danielson vasitəçiliyi ilə əldə olunan irəliləşi ümumiləşdirdik. Gürcüstan xalqının mənafeyi naminə lazımi kompromislərin vaxtı gəldi, deyə Charles Michel sosial şəbəkədə yazıb. Siyasi rəqiblər bu qərara müsbət yanaşırlar və bu dəfə razılığın əldə olunacağını gözləyirlər. Gürcüstan prezidenti İsveç diplomatının geri qayıtması qərarını alqışlayır. Salam Zurabişvili bu barədə Twitterda yazıb. Təşəkkürlər cənab prezident. Bu Avropa İttifaqının heç bir yerə getməyəcəyinə dair güclü bir işarədir. Biz cənab Danielsonun qayıtmasını gözləyərkən bir daha bütün tərəfləri ölkəni birinci yerə qoymağa və depolarizasiya, kompromis və birlik üçün çalışmağa çağırıram, dedi Zurabişvili. Hökumət və müxalifət növbəti görüşləri gözləyərkən keçmiş başnazir siyasətə qayıtdığını elan edir. Planlar nədir və Georgi Qaxaryanın komandasına kimlərin olacağı bu mərhələdə dəqiqləşdirilmək. Hazırda siyasi gündəm üzərində işləyirəm, deyə Qaxarya Twitterda yazdı. Sosial şəbəkədə Gürcüstanın siyasi qütbləşməni aradan qaldırması və Avropa gələcəyi üçün həqiqi bir gündəm hazırlanması lazımdır, deyə oxuyuruq bəyanatda. Prokurorluq Kaxa Sabanadze və daha bir neçə nəfərin mümkün izlənməsi ilə bağlı istintaq başlatdı. Agentliyin açıqladığı məlumata görə ictimaiyyəti məlumatlarına əsaslanaraq 2021-ci il 22 mart tarixində ayrı-ayrı dövlət məmurları tərəfindən xüsusi ünsiyyət sirlərinin pozulması və vəzifələrindən sui istifadə edərək vəzifə səlahiyyətlərindən sui istifadə halları barədə istintaq başladıldı. Prokurorluğa görə istintaq Gürcüstan Cinayət Məcəlləsinin 158-ci maddəsinin 4-cü hissəsinin B bəndi və 333-cü maddəsinin 1-ci hissəsi ilə cinayət əlamətləri ilə başladıldı. Daxili İşlər Nazirinin müavini Qaxa Sabanadze istifa etdi. Bu barədə sosial şəbəkədə yazıb, bu yaxınlarda mətbuatda gedən xəbərlərə cavab vermək və illərlə dövlətə xidmət etdiyimi və qanuna riayət etdiyimi vurğulamaq istəyirəm. Yuxarıda göstərilənləri nəzərə alaraq istintaq prosesinə inamın təmin edilməsi üçün istifa edirəm, deyə Qaxa Sabanadze bəyan etdi. Edilən 20.903 testdən 528 yeni koronavirus halı təsdiqləndi. Müsbətlilik göstəricisi gündəlik olaraq artır. Son tendensiyaya görə bu rəqəm 1-2%-ə qədər idisə, dünən və bugün göstərici 2.5%-dən çoxdur. Bir gündə 299 pasiyent sağaldı və 4 nəfər isə vəfat etdi. Karantində 203, xəstəxanada 1467, kliniki mehmanxanada 179 nəfər var. Avropada COVID-19-un yeni halları artmaqdadır. Bu səbəbdən Almanya hökuməti nöqtəvi karantini bir daha uzatdı. Karantin son 24 saat ərzində 792 yeni virus halının aşkarlandığı Fransada da tədbiq olunur. Hazırda Fransa xəstəxanalarının reanimasiya şöbəsindəki 4548 pasiyent müalicəsini davam etdirir. Türkiyədə virusa yoluxma hallarının rekord dərəcəsi qeydə alındı. Mərkəzi Seçki Komissiyası Droa Siyasi Hərəkatı və Lelo Siyasi Birliyinin bəyanatlarına cavabı. Seçki Administrasiyası MSK-ya qarşı yalan və təsdiqlənməmiş ittihamların yayıldığını və bunun nüfuzdan salma kampaniyasının bir hissəsi olduğunu söyləyir. MSK mətbuat katibinin sözlərinə görə dairə komissiya üzvləri qanuna tam uyğun olaraq seçilib. Rəhbərliyin peşəkar inkişafını təşviq etmək üçün struktur dəyişiklikləri edilib və MSK katibinin səlahiyyətləri artırılmaya, həmçinin maaşın artırılması ilə bağlı da ittihamlar yalandır. Daxili İşlər Nazirliyinin qarşısında Milli Hərəkatın aksiyası toplananlar insanlar
Bir neçə gün əvvəl Kaxeti bölgəsindəki miting zamanı baş verən hadisəyə etiraz edirlər. Onların dediyinə görə hüquq mühafizəçilərdən biri etirazçının bayrağını götürüb yerə atdı. Bu onların qiymətləndirməsinə görə cinayətdir. Etirazçılar Daxili İşlər Nazirliyinə cavab tələb etdilər və nazirliyə şikayət daxil etdilər. Maliyyə Nazirliyinin gəlirlər xidmətinə fiziki şəxslər üçün yeni bir xidmət aktivləşdi. Vətəndaşlar vergi ödəyicisi kimi artıq elektron qeydiyyatdan da keçə bilərlər. Aktivləşdirmək məqsədi ilə web saytına qeydiyyatdan keçməklə yanaşı, digər elektron xidmətlər də aktivləşəcək. Video zəng vasitəsilə isə mümkün olacaq. İstifadəçi səhifəsini aktivləşdirmək, parolu bərpa etmək və göstərilən telefon nömrəsini dəyişdirmək. Bu siz 11.00 üçün çatdıracağım son xəbəri də sizinlə 18.00 kimi sağollaşıram. Sağ olun, salamat qalın.